Dostlar, Dünya Çempionatının başlamağına necə deyirlər, futbol aləmindəki deyirlər 48 ayın sultanının gəlməsinə bir neçə gün, yəni bir həftə qalıb cəmi. Və bu maraqlı yarışmanın qalibi kim olacaq, hərənin bir proqnozu var. Mən də indi öz proqnozumu açıqlamaq istəyirəm. Sözün açığı, yəni burada bu saytda variant var, yəni burada öz proqnozumla kimin çempion olacağını müəyyənləşdirib qeyd eləmək istəyirəm. Deməli, A qrupundan mən hesab edirəm ki, eləyim ki, çəkiliş özünü də görüm. Yəni A qrupunda mən qrupun birincisi kimi, yəni çoxsun təəccübləndirə bilər, amma Rusiyanı görürəm. İkinci isə, yəni çoxsu Misirə ümid eləyir Məhəmməd Salaha görə, amma mən hesab edirəm ki, bir gülünə bahar olan deyil. Misir qrupda qalacaq və Uruqvay da ikinci olacaq. İkinci var. İkinci, bəli. Rusiya Düz yer. birinci, Uruqvay ikinci. Mənim variantım düz. B qrupunda isə, yəni favorit İspaniyadır və yəni adətən İspaniya qrup oyunlarında biraz zəif oynayır. Keçən Dünya Çempionatında da yəni Çiliyə uduzduğu yadımızda ilk oyunda 2-0, ama sonradan Dünya Çempionu oldular. Bu dəfə də amma elə fikirləşirəm ki, yəni qrup oyunda biraz zəif oynayacaq. Ola bilsin ki, birinciliyi Portuqaliyaya verdi. Özü ikinci oldu. Üçüncü qrupda, daha C qrupunda seçim eləmək çətindir, amma mən ümumiyyətlə çempionatın favoritlərindən biri Fransa. Bu dəfə birinci olacaq. Və burada da Peru. sensasiya qeydə alına bilər. Elnur deyir Peru. Amma məncə Avropa komanda Peru həm Avstraliya Avropa komandalarına bacaracaq gücdə deyil. Belə fikirləşirəm. Danimarkanı da qrupun ikincisi qoyuram. Amma ya Avstraliya sensasiya edə bilər eləsə bu qrupda. Peru ilə Yani bir ölüm grubu. və Çetindi, çok ən çetindi. çətin seçim eləməli qrup Argentina, İslandiya, Xorvatiya, Nigeriya. İslandiya tanıyırdı. İslandiya son illərin ən inkişaf eləmiş komandasıdır və bütün öz azarkeşlərini sevindirir. Qrupda Argentina var. Messi görəmsə çempion olmanı istəyir. Ben de. O cümlədən həmkarım Elnur da. Amma mən fikirləşirəm ki, yəni çətin olacaq. Argentina'da yəni Messi tam yəni lider olub komanda arxasınca apara bilmir. Bəlkə də komanda digər belə deyək qoçlar var ki, Messi ilə başı eyni qazanda qaynamır. Buna görə də fikirləşirəm ki, biraz çətin. Amma ümumiyyətlə qrupdan çıxacağına əminəm. Yəni Argentina qrupdan çıxacaq və hələ birinci yerdə çıxacaq. Əsas ikinci deyil mi? İkinci yer Xorvatiya son yoldaşlıq oyunlarında da yəni özü çox yaxşı komanda olsa da, amma son yoldaşlıq oyunlarında belə Brezilya'yı tutmuş. komanda Braziliya uduzdu. Elə mən istərdim, mən Azarkeş kimi Afrika komandalarına simpatiyam var. Nigeriya'nın gruptan çıxmasını istərdim. Amma fikirləşirəm ki Mantığın Xorvatiya çıxmalıdır, amma İslandiya yüksəlişini davam etdirəcək və qruptan ikinci yerdə çıxacaq. En çok yorum D grubunda Hmm. dedi. E qrupu yəni Brezilya şeksiz. Braziliya, bəli, birinci yerdə onun qarşısında. Braziliya ümumiyyətlə mənim fikrimcə dünya çempionatının, bəlkə dünya çempionatında bir nömrəli namizəddir. Neymar bu çempionatda bombardir olacağını fikirləşirəm. Qrupun birinci yeri Braziliya, ikinci yeri də Bence İsveç. İsveçrə. Almanya, Meksika, İsveç, Cənubi Koreya. Bu da maraqlı qrupdur. Çünki hər Futbol digər nesi? kontin, həm Asiyadan maraqlı komanda var burada, Cənubi Koreya, Meksika var. Almanya həmişəki olaraq, yəni o heç bir şans tanımır, yəni güzəştə getməyi bacarmır. Birinci yerdə Almanya, Bence ikinci yerdə Meksika. Meksika. Çoxsu, yəni Meksika ilə İsveç arasında seçim eləmək lazımdır. İsveç İbrahimovic də oynuyor yoxsa sual altında Yok, qalır? sol Yəni altında. sual altında deyir. İbrahimovic oynasaydı İsveç seçərdim. Dəqiq olsaydı, amma hələ ki Meksika. Şimali Amerikanın
Yani ilerleyebileceği fikirleştiğim komanda Meksika'da onu ikinciye veririm. Bu grupta ise Belçika yetişmektedir. Geçen çempionatlarda onu çok ümit bəsləyirdilər, ama doğru tutmadı. Təcrübə. Ama bu defa müəyyən təcrübəsi var. Yani bu grupta İngiltere'nin de fikrimce qabağlayıb birinci olacak. Mən de öyle. İkinci yeri İngiltere tutacak. Tunis ve Panama ise, Panama ise burada çok güman ki xal paylayacak. H grupunda burada da Afrika'dan yaxşı bir komanda var, Senegal var. Qayıdıb dönüş edin. Dönüş edib ama gruptan çıkmayacak o səhvi. Mənim fikrimcə bu dəfə gruptan, bu grupta yani çok mən qeyri-adi seçim eləmək istəyirəm. Yaponiya grupun lideri olacak. Mən belə fikirləşirəm. Kolumbiya ise ikinci yerdə gruptan çıxacaq. Polşa saxladı. Polşa grupta qalacaq. Çünki Polşa ilə də yani, mən fikirləşmirəm. Yaxşı oyuncuları var ama dəqiq deyəmirəm. 16'larda əməlli başdı. Baxılmalı oyunlar var. Növbəti sensasiya. Mən yəni bu çempionat başlayandan indi bunu çempionat başlamış başqa yerdə açıqlayacağım. Sosial şəbəkələrdə hesablarımda da paylaşacağım. Rusiyanın heç kim hesabı almır ama bəxti komanda fikirləşirəm ki yarım finala zəng gedəcək. Onun üçün onun qabağına kim çıxsa fərqi yoxdur. Mən ona qalibiyyəti Rusiyaya verəcəm. Yəni bu sensasiya deyirəm, Rusiya çıxacaq İspaniyada oyundan qalib. Fransa İslandiyada, Fransa yani İslandiyaya şans vermeyecek, ne kadar inkişaf eden bir maraqlı komanda olsa İslandiya Fransa'nı bacaramayacak bilir. Portugaliya, Uruguay, bunlar ikisi de oynan özünün məxsus oyunu olan ve təxminən oyunları bənzər komandalardır. Burada əbədi rəqabətdən Ronaldo ile Suarez karşıdurması olabilir. Barcelona, Real'da var. Yani burada bu komandalar maraqlı oyunu olacak, seçim eləmək çətindir. Ama yani doğrudan seçimi Uruguay komandası. Necə təcrübə yox Portuqaliya aparacaq. Portuqaliya yani Ronaldo nasıl olacaq? Hər halda Portuqaliya. Argentina, Danimarka, Argentina rahatlıkla Danimarkanı keçəcək. Brazilya, Meksika, Brazilya keçəcək. Belçika, Kolumbiya. Belçika keçəcək. Almanya, İsveçrə, Almanya, Yaponiya, İngiltərə. Digər bir sensasiyalı komanda fikirləşdiyim Yaponiya. Rusya, Fransa. Bak, bu oyunda da Rusya səs verirəm. Yəni bu biraz qeyri-adi görünə bilər. İspaniyanın ardınca Fransanı məğlub eləmək Rusiyanın, ama düşündüyüm bu. Brazilya, Portugaliya, Argentina yeniden. Portugaliya bu dəfə Ronaldo Messi'nin üstüne gələcək, ama yani tablo olarak yaşayayım. Düşünürəm ki Argentina yani yarım final alacak. Portugaliya yani komanda şeklinde o kadar da Avrupa çempionu oldular düzdür, ama bir yine dediğim ki bir liderle Ronaldo'nun hesabına final azın gitmiyor olmaz, ama Argentina biraz heyet bakımından güçlüdür. Almanya Japonya oyunu, bu oyunda çok Japonya burada da direneceyse, eğer ben fikirleştim bu oyun baş tutarsa direneceğim, ama Almanya favorittir. Brazilya Almanya Argentina finali. Bəli, finalda ise Brazilya'nın Argentina fikirləşirəm. Hamısı Messi'nin yenə keçən finalda olduğu gibi çempion olmağını arzulayacaq. Messi'ye göre Argentina'ya bağlı ediləcək. Dünya iki yerə bölünəcək. Futbol dünyası, Brazilya azarkeşləri və Messi azarkeşləri. Ama çox Messi azarkeşləri için üzücü prognoz verirəm. Brazilya Dünya Kubokunun qalibi olacaq. Bütün Brazilya severleri təbrik edirəm. Və ən əsası mən fikirləşirəm ki Neymar bu çempionatda ən parlayan oyuncu olacaq, bombardir olacaq. Görək. Amma yəni bu səhv, çox şey səhv ola bilər burada. Ən sonda yəni mən bu çempionatla bağlı əsas proqnozum odur ki bu çempionatda meydan sahibi Rusiya yarım finalda irəliyəcək. Yəni rəqibləri ola bilsin, mən fikirləşdirmə fərqli olacaq. Ama yarın final alacağım ilerleyecek. Bu ay 10 dakikalık bir video alındı. Bunu səbriniz çatıp baxdısa teşekkür ederim. Beğenin videonu. Ve siz de yani saytlarda, mesela ben bu BBC'nin saytında test edildim. Görürsünüz linki göstereyim. Siz de hemen
öz qalibini seçə bilərsən. Dünən Mourinho da bunu eləyirdi. Can göstərdilər televizorda. Sağ olun.